Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsi qeyri-sabit hava şəraiti ilə bağlı hərəkət iştirakçılarına müraciət edib. Müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edərək ayrı-ayrı yerlərdə yağış yağacağı, güclü külək əsəcəyi gözlənilir. Baş Dövlət Yol Polis İdarəsi hazırda müşahidə olunan tozlu hava səbəbindən görmə məsafəsinin azaldılmasını da nəzərə alaraq, sürücülərdən sürət həddini minimuma endirməyi, ara məsafəsini normadan artıq saxlamağı, yağıntılı havalarda yolların sürüşkənliyini nəzərə almağı, avtomobilin şüşəsilənlərinin işıq cihazlarının saz vəziyyətdə olmasını nəzarət etməyi, küləkli havada avtomobillərini aşma, qopma ehtimalı yüksək olan obyektlərin yaxınlığında saxlamamağı, xüsusilə qoşqulu, tentli və uzun ölçülü yük avtomobillərinin iştirakı ilə baş verə biləcək qəzaların qarşısının alınması üçün qabaqlayıcı tədbirlər görməyi xahiş edir. Qeyri-sabit hava şəraitinin yarada biləcəyi çətinlikləri nəzərə alaraq piyadaları da yollarda məsuliyyətli olmağa çağırırıq deyə müraciətdə qeyd olunub.